Vətən ili müvafiq dövrü ilə müqəssədə havaların soyuq keçməsi qışa hazırlıq mövzusunu aktual edir. Temperaturun aşağı enməsi bir sıra ehtiyacları artırdığı kimi maye qaz olan tələbatı da artırır. Qışa hazırlığın hansı səviyyədə təşkil olunduğunu və vətəndaşların tələbatının ödənməsini öyrənmək üçün Azəriqaz İstehsalat Birliyi ilə əlaqə saxladıq. Birlik tam olaraq prosesə hazır olduğunu və artıq bir müddətdir xüsusi olaraq payız qış aylarına hazırlıq tədbirləri görülmədiyini bildirdi. Bu bundan irəli gəlir ki Bütün fəsillərdə, aylarda e, xətlərin, boruların yenilənməsi, təmir olunması prosesi gedir. Yəni hər ayda, hər fəsildə qışa hazırlıq prosesi, yəni mütəmadi olaraq aparılır. Ona görə də күзün sonrakı qış ayına hazırlıq deyə bir şey yoxdur bizdə Azereqazda. O ki, qaldı qış e, aylarına, yəni havaların soyuduqca, yəni, qaza olan tələbatın artması ilə bağlı. Təbii ki, e, deməli, havalar soyuyanda qaza tələbat artır. Bu müəyyən mənada təzyiqin aşağı düşməsi prosesi ilə müşahidə olunur və əməltəşlər birliyin əməltəşləri mütəmadi olaraq o təzyiqlərə fikir verir, artırılma prosesi həyata keçirilir və beləliklə də qazın verilişində yəni təzyiqinə heç bir problem yaranmır. Hesab elirəm ki, Azərqaz istehsalat birliyi tam olaraq qış prosesinə hazırdır. Düz digənin yaşayış massivləri, yeni kəndlər qazlaşır. Bu da qaza olan tələbatın artması deməkdir. Lakin birlik kifayət qədər mavi yanacaq ehtiyatının olması səbəbindən vətəndaşların problemsiz qazdan istifadəsinə və tələbatlarının tam ödənməsinə şərait yaradıldığını bildirdi.